Dünyada başka bir iki dövlət tapmaq mümkün deyil ki, Azərbaycanla Türkiyə qədər səmimi qardaşlıq münasibətləri olsun. İki qardaş ölkə, bir millət, iki dövlət Azərbaycanla Türkiyənin birgə keçirdiyi hərbi təlimlər həm də düşmənə dəmir yumruğun hələ də yerində olduğunu bir daha xatırlatdı. Ekspertlər qardaş yumruğu təliminin verdiyi mesajın son dərəcə aydın olduğunu və bu mesajın vaxtında verildiyini bildirir. Hələ vətən müharibəsində ermənilərə qan ötdürən Azərbaycan ordusu əslində elə o vaxt dünyaya böyük zəfərlə bir mesaj vermişdi. Görünür, hələ o zamandan bu mesajın sətiraltı anlamını dərk etməyənlərdən biri də təəssüf ki, qonşu İran imiş. Amma zənnimizcə əsl modern ordunun və gerçək təlimin nümunəsini görən terrorçu Tehran rejimi indi özü üçün müəyyən nəticələr çıxarmamış deyil. Tək millət, tək dövlət anlayışı və bunu həm Qafqaslarda, həm Anadolu'da tecelli etmiş. Bir ortak iradeye, ortak etkiye dönüşmüş. Bu açıdan bakıldığında tatbikatın anlamı büyük. Tehditlere, baskılara ve mütecaviz bir takım yaklaşımlara, hamasi bir takım tutumlara verilen son derece önemli bir karşılık, bir cevap. Qarşı durma olmadan, hərbi konflikt olmadan, amma hərbi dildə verilən bir dərs idi. Bundan sonra İranın rəsmiləri Azərbaycana qarşı çıxışlarında hərbi ritorikadan çəkilərək normal, regional problemlərin həlli və sülhün bərqərar olunması, təhlükəsizliyin bərqərar olunması formatında öz mövqeylərini ortaya qoyacaqlar. Ekspertlər hərbi təlimləri bölgəyə, dünyaya aydın mesajla yanaşı, həm də iki qardaş ölkə ordusunun inteqrasiyasında daha bir vacib addım kimi yüksək dəyərləndirir. Keçirilən təlimlər həm də qardaş yumruğunun hazırki reallığı qəbul etmək istəməyənlərə ehtiyac yarandığı halda bu dərsi bir daha təkrarlamağa həvəslə hazır olduğunu göstərdi. Ülkər Əliyeva, Farid Cəlloğlu, Şəlalə Qaşırnova, ATV Xəbər.